Azərbaycanda yeni seçki məntəqələri yaradılacaq. Buna səbəb seçici siyahısının dəqiqləşdirilməsindən sonra bəzi məntəqələr üzrə sayın seçki məcəlləsində nəzərdə tutulandan çox olmasıdır. Bu barədə Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında MSK sədri Məzahir Pənahov məlumat verib. Məzahir Pənahov bildirib ki, dairə seçki komissiyaları bununla bağlı işlərə başlayacaq. Qeyd edək ki, seçki məcəlləsinə əsasən hər seçki məntəqəsinin ərazisində çoxu 1500 azı isə 50 seçici qeydə alınmalıdır. Bundan başqa, yaşı 100 və 100-dən yuxarı olan seçicilərin sayı da məlum olub, MSK sədri ölkə üzrə seçicilərin sayını da açıqlayıb. Ümumilikdə 125 seçki dairəsi üzrə 6.401.955 seçici indi bizim siyahıya daxil edilibdir. Bunlardan 3.020.387 nəfər seçici kişi, 3.381.568 nəfər isə qadındır. 100 və 100-dən yuxarı yaşı olan bizim 259 nəfər seçicimiz bizim siyahıya daxil edilibdir. Ən yaşlı seçici Nuriyeva Şərəbanı Əli qızı 1900-ci ildə anadan olub, yəni 122 yaşı var. İkinci demək kişilər arasında ən yaşlı bizim seçicimiz İbrahimov Hilal İsa oğludur bu. 1900 seçicimiz 1915-ci ildə anadan olub, 107 yaşı var.